Heydər Əliyev Fondunun Regional İnkişaf İctimai Birliyinin Avropa İttifaqının dəstəyi ilə həyata keçirdiyi müəllimlərin inklüziv təhsil sahəsində bacarıqlarının artırılması layihəsinin təqdimatı olub. Heydər Əliyev mərkəzində keçirilən təqdimat mərasimində Regional İnkişaf İctimai Birliyinin nümayəndəsi Cəmil Əliyev təmsil etdiyi qurumun fəaliyyəti təhsil, səhiyyə, ekologiya və digər sahələrdə həyata keçirdiyi layihələr barədə məlumat verib. Təhsil Nazirinin müavini Məhəbbət Vəliyeva Azərbaycan Respublikasında təhsilin inkişafı üzrə dövlət strategiyasında və müvafiq tədbirlər planında sağlamlıq imkanları məhdud uşaqların təhsilə cəlb olunması üçün inklüziv təhsil proqramının qəbul edilməsi ilə bağlı məsələlərin öz əksini tapdığını qeyd edib. UNICEF-in birgə əməkdaşlığı çərçivəsində Nazirliyin müvafiq əmri ilə 2015-2016-cı tədris ilindən ibtidai təhsil səviyyəsi üzrə inklüziv təhsilin tətbiqi layihəsinin icrasına başlanılıb. Layihə çərçivəsində inklüziv təhsil sahəsində yeni yanaşmaların tətbiqi ilə bağlı tədbirlər 4 eksperimental məktəbdə uğurla sınaqdan keçirilir. Ümumilikdə 54 nəfər sağlamlıq imkanları məhdud şəxs inklüziv təhsilə cəlb olunub. Seçim prosesi üçün məktəblərin yerləşdiyi ərazidə yaşayan əlilliyi olan uşaqların valideynlərinə xüsusi və inklüziv təhsil üzrə maarifləndirici seminarlar keçirilmiş. Layihə çərçivəsində ölkədə ilk dəfə olaraq beynəlxalq təcrübədə tətbiq olunan verbal və qeyri-verbal testlərdən istifadə edilərək sağlamlıq imkanları məhdud uşaqların xüsusi təhsil ehtiyaclarının qiymətləndirilməsi həyata keçirilmiş, onlar üçün tədris ili ərzində iki dəfə yenilənən fərdi tədris planları hazırlanmışdır. Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyin rəhbəri Kestutis Yankauskas inklüziv təhsil üzrə layihələr barədə fikirlərini bildirib, sağlamlıq imkanları məhdud uşaqların təhsilə cəlb edilməsinin vacibliyini vurğulayıb. Heydər Əliyev Fondunun Beynəlxalq Əlaqələr Departamentinin direktoru Soltan Məmmədov fondun fiziki qüsurlu uşaqların və gənclərin həm səhiyyə, həm də təhsil probleminə xüsusi diqqət yetirdiyini, Regional İnkişaf İctimai Birliyinin və Avropa İttifaqının dəstəyi ilə Təhsil Nazirliyi tərəfindən tətbiq olunacaq yeni layihənin ölkədə sağlamlıq imkanları məhdud insanların, xüsusilə də əlil uşaqların ümumi təhsilə əlçatarlığını, xüsusi qayğıya ehtiyacı olan uşaqların cəmiyyətə vaxtında və düzgün inteqrasiyasını təmin edəcəyini bildirib. Daha sonra layihə rəhbəri Leyla Tağıyevanın təqdimatı dinlənib. Qeyd olunur ki, bugünə dək Bakı şəhəri, Ağcabədi, Cəlilabad, Şamaxı, Şəki və Quba rayonlarında ehtiyacların qiymətləndirilməsi ilə bağlı tədqiqatlar aparılıb, inklüziv təhsil üzrə təlim proqramları hazırlanaraq aidiyyəti qurumlara təqdim olunub. Müəllim və yardımçı mütəxəssislərin inklüziv təhsil üzrə resurslara çıxışını təmin etmək məqsədi ilə Azərbaycan Dövlət Pedaqoji Universiteti və onun filiallarında inklüziv təhsil mərkəzləri yaradılıb. İnklüziv təhsil uşaqların fiziki, psixi, intellektual və digər xüsusiyyətlərindən asılı olmayaraq onların öz həmyaşıqları ilə eyni məktəbdə, eyni sinifdə təhsilə cəlb edilməsidir. Əlilliyi olan uşaqlar digər həmyaşıqları ilə birlikdə böyüdükdə və təlim prosesində iştirak etdikdə, onlar bir-birinə qarşı anlaşma və hörmət hissini özlərində inkişaf etdirirlər. Bu layihənin nə qədər vacib olduğunu heç bir sözlə mən sizə çatdıra bilmərəm. Çünki hər bir şey təhsildən başlayır. İnsanları əgər biz inteqrasiya deyiriksə, fiziki sağlamlığı məhdud şəxslərin inteqrasiyasını deyiriksə, o da orta məktəbdən başlanmalıdır. Təbii ki, xüsusi məktəbə lazım deyil, ehtiyac yoxdur. Yəni, bu vacibdir ki, insanlar qəbul etsinlər, məhdudiyyəti qəbul etsinlər. Ağcabəddə inklüziv təlimlə bağlı layihələr uğurla həyata keçirilməyə başlayır. Artıq məktəblərdə sağlam uşaqlarla həmin sağlamlıq imkanları məhdud olan uşaqlar bir yerdə təhsil alması üçün şərait yaradılır, onlar üçün imkanlar genişləndirilir və bu layihə yerli insanlar tərəfindən də yüksək səviyyədə dəstəklənir. Tədbirdə Fərqliyik Bərabər adlı video çax nümayiş etdirilib. Sonda inklüziv təhsilin əhəmiyyəti mövzusunda sağlamlıq imkanları məhdud gənclərin motivasiya çıxışları olub.